Ümumilli lider Heydər Əliyevin anım günü ilə qədər Salyanda məktəblər arasında inşa yazı müsabiqəsi keçirilir. Müsabiqədən əvvəl iştirakçılar Heydər Əliyev mərkəzində Ulundərin həyat və fəaliyyətini əks etdirən foto və sənədlərlə tanış olublar. Rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov ümumilli liderin zəngin dövlətçilik təcrübəsindən danışıb. 70 məktəblinin iştirak etdiyi müsabiqə 3 mərhələdə keçiriləcək və qaliblər mükafatlandırılacaqlar.